Almanya Federativ Respublikasında icazəsiz yaşayan 218 Azərbaycan Respublikası vətəndaşının işi məhkəməyə göndərilib. Almanya Federal Kriminal İdarəsindən bildirilib ki, Miqrasiya Qanununun müvafiq bəndlərini pozaraq ölkədə qanunsuz yaşayan 218 Azərbaycan Respublikası vətəndaşı haqqında toplanmış materiallar yerli idarə məhkəmələrinə göndərilib. Federal idarədən bildirilib ki, həmin şəxslər Azərbaycanla Avropa İttifaqı arasında bağlanan readmisiya sazişinə əsasən ölkələrinə göndəriləcəklər. Məlumat üçün bildirək ki, bu ilin noyabr ayında Azərbaycan readmisiya haqqında saziş çərçivəsində 43 Azərbaycan vətəndaşını Almaniyadan geri qəbul edib.